İnsan niyə vurulur ada, şana şöhrətə? Dünyanın sərvətində, zərində nə var görəm? Rahatlıq yoxdur yerdə, Adəm yerə düşəndən bu xaraba dünyanın yerində nə var görəm? Ağrımız çoxalanda yaranı keçmədi. Dərdi hər gün böyütdü, sevinci böyütmədi. Bu qoca dəyirman kimləri üyütmədi? Dəyirmanın çarxında pərində nə var görəm? Uyduq fani dünyanın adətinə, dəbinə. Möhtac olduq axırda dərmanına, həbinə. Ömrü boyu can atdıq dəryaların dibinə. Heyf bilə bilmədik, dərində nə var görəm?